Rusiya Müdafiə Nazirliyi neçə mavini müxalifətçidir? Heç biri. Bax, hansı icra başçısının bir mavinini siz müxalifətçi görmüsünüz? Şöbə müdürünü müxalifətçi görmüsünüz? Hansı məktəb direktorunu müxalifətçi bilirsiniz? Hansı universitet rektorunu, prorektorunu, dekanını müxalifətçi bilirsiniz? Heç birini. Ha, onda da belə olacaq da. Belə də olmalıdır. Deyirlər ki, o nədir? İctimai şuralar yaradıblar da, düzdür. İctimai şuralar nəyə nəzarət edir? Yalnız nazirin müdafiə eləməklə məşğul. Ha, bilirsiniz, bütün mexanizm, Afət xanım, bütün mexanizm problemləri gizlətməyə hesablanır. Da belə olacaq. Məsələn, bax, prezident də indi bütün gün Qarabağ məsələsi, Zəngəzur məsələsi düzdür. Bax, prezident daxili vəziyyətdən, daxili situasiyadan nə vaxt danışıb axırıncı? Prezident bu dəqiqə əsas köklənib, düz deyilib. Yəni, bizim Zəngəzur məsələmiz, Qarabağ məsələmiz, bu dəqiqə bizim strateji məsələlərdir. Amma qardaş, bu prezident ora adaptə olunub deyə siz elə xalqı bu günə mi qoymalısınız? Bir sözlə deyən kim belirlər? Müzəffər Ali Başkomanda, arkadaş, nə qədər siz prezidentin arxasında gizlənəcəksiniz? Siz də prezidentə şərait yaradın da.